Niyəm ürəyini, dostcanlı olmağını, mülayim insan olmağını bəzən yeri gələndə isə təbii ki gərəkərsə hər kəsin cavabını verməyi də bilən adamlardansan, insanlardansan. Amma mən nəyi vurğulamaq istəyirəm? Niyəmin bu geniş ürəyi, bu rəhimli ürəyi niyə heç illərdir sevgi üçün atmır? Aha. Mənim ən böyük dərdim ki, niyə mənim dostum evləndi? Səhərət dol başımdan ha. Buna bax, bu mənə ağıl öyrədi. Yox, mən nəyi deyəcəm? Sən bilirəm ki, həyat yoldaşını çox sevmisən. Həyat yoldaşım, bir dənə sizə söz deyim. Sevib ailə qurmuşsun. Siz onun şəkilini görsəydiniz, üzr istəyirəm, ha, kəlməmi görəm. Biz yani, də sevərdik. Yox, eynisiz yəni. Doğrudan? Boyda, saçın rəngində. Aynə gözəl. Hər bir. Yəni, eyni olmuşsun. Sadəcə mən sevməmişəm. Mama gili Allah öyle nəzir rəhmət eləsin. Ay qardaşın gəlir tez elə evlənməlisən, toy görməlisən, qardaşın gələ bilər. Qardaşa görə ailəyə tez bazar evləndim. Amma çox istəyərdim ki ailəm mənim yanımda olsun. Çox istəyərdim. Mənim də başım soğuluğundan olub. Heç vaxtı bir tərəfli danışmazlar. Mənim zəhləm gedir ki danışanda bir tərəfli danışasan. Heç vaxt. Məndə də səhv olub. Nə gözəl. Yo, yo, yo. Hörmətin 1-ə 5 artıq. Yo, nə danışırsan? Məndə də səhv olub. Yəni qarşı tərəfdə də səhv olub, amma mənim səhvim o qədər. Olmuşsun, yəni necə? Yəni nə bilim, kaş olmayıdı, amma oldu da, olub. Nə bilim, amma yenə də onun ayağına dəyən daş mənim elə bilərdim ki, ürəyimə dəyir. Yəni mən birazdan bu söhbətə qayıdacağıq. Niyəm bitmədi bu söhbət. Çox maraqlı bir məqamı istəyirəm səndən maraqlanım. Niyəm bircə kəlmə bunu soruşacağım. Qısa cavab istəyəcəm səndən. Bir müddət öncə sevgini açıqlamışdın və razılıq verərsə mən onunla həyatımı davam edərəm demişdin. Bu həmkarın idi. Hamımızın çox istədiyi Səidə idi. Bunu hər yer yazdı, pozdu, danışdılar. Amma baxır bizə, vaxtımız az qalıb. Bilirəm baxır. Niyəm burdadırsa baxır. Bir-birinizi o qədər çox istəyirsiniz ki, o qədər gözəl cütlük görünürsünüz ki, kənardan. O bağda yerdə belə uzanıb oxumalar, nə bilim, sarmaşmalar, dolaşmalar, belə-belə şeylər. Mən istədiyim. Niyə olmur axı? Allah o qızı var eləsin. Amin, biz onu çox istəyirik. Baba, necə dost, mən onu nə qədər çox istəyirəmsə, yaşar da, yəni, mənim dostlarımı ayırmaram, tərəzə qoymaram. Gör, nə qədər mənim xətrimi istəyirlər ki, gör, mənlə necə səmimidirlər. O mənə qaqaş deyir. Q hərfi olduğuna görə başqa şey keçənmərəm. Ona görə də qardaş sözü var. O da alınmadı. Gözləyək, yaxın gələcək. Yox, bu sözü demişdim ki, belə xasiyyətdə, belə bir xanım. Səidə kimi demiş. Ayca, mən belə demişdim. Yoxsa mən yalan danışamıram. Bəlkə o xanımın öz ürəyində sevgisi var, öz həyatı var ona görə. Yəni bu qədər dostsuz bilmir. Sən nəyi var, nəyi yoxdur. Yox, mən elə bir dostam ki, o sərhədi keçmirəm. Ay, nə yaxşı. Can, yo, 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 ora ilişə bilmərəm. Onun bağlı öz qapısıdır. Dur, mən sənə duetim var. Ay, sizin duetiniz olacaq. O zaman mən sağollaşım tamaşaçılarımla. Çox səmimi, gözəl bir proqramla bugünümüzü də belə tamamladıq. Əziz tamaşaçılarımız, bilirəm ki, evdə qalmağınızın, bax, nə gözəl veriş izlədim deyə bir xeyri oldu. Elə evdə qalın, hər zaman bizə baxın. Çünki biz sizin üçün çalışırıq. Siz evdə qalın ki, həm sağlam qalarsınız, həm də biz sağlam qalaq. Buyurun.